Əziz dostlar, Qəbələdə bərabərliyimiz və gəzintimiz eyni zamanda boş günümüz davam edir. Az öncə Qəbələ şəhər stasiyonunda Baku Sporting öz oyununu keçirdi. İndi isə biz məskunlaşdığımız oteldəyik və gözəl görüntülərlə bərabəriyiz dostlar. Siz isə Sporting 105 adamın kanalına abunə ola bilərsiniz. 28 may Respublika gününüz mübarək olsun. Sportpolis 105 FM YouTube kanalına abunə ola bilərsiniz. Instagram səhifəsində də bizi izləyə bilərsiniz. Həftənin birinci günü, həftənin ikinci günü 1 iyun tarixində Uşaqlar günündə Baku Sportingin uşaqları qonağımız olacaq. Azərbaycan radiosu 105 FM-də. Qəbələ gözəldir və Qəbələdə gəzib dolaşmaq Qəbələnin nohur gölünü, yeddi gözəlini görməyə dəyər.